13 saylı Xəzər Pirallahı seçki dairəsində Yeni Azərbaycan Partiyasının deputatlığa namizədi Rauf Əliyev yanvarın 18-də Buzovna qəsəbəsinin aqsaqqalları və ziyalıları ilə görüşdü. Görüşdə çıxış edən Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatının sədri Namiq Əhmədov bildirdi ki, 13 saylı Xəzər Pirallahı seçki dairəsində namizədliyi irəli sürülən Əliyev Rauf Asif oğlunun təbliğat təşviqat kampaniyası uğurla aparılır. Yeni Azərbaycan Partiyası yalnız Azərbaycanın deyil, bütün Cənubi Qafqazın ən monolit, ən qüdrətli bir siyasi qurumudur. Bu partiya ümummilli lider Heydər Əliyevin xalqımıza verdiyi ən böyük töhfələrdən biridir. Ümummilli liderin rəhbərliyi ilə yaranan bu partiya Azərbaycanda dövlət quruculuğuna, müstəqilliyin möhkəmlənməsinə, ölkənin inkişafına, respublikada vətəndaş cəmiyyətinin, milli birliyin formalaşmasına samballı töhfələr verib. Yaranmasından keçən 28 ildə Yeni Azərbaycan Partiyası öz fəaliyyəti ilə xalqımızın ona göstərdiyi etimadı doğrulduq və xalqın partiyasına çevrilməyə bacarıb. Yeni Azərbaycan Partiyası tərəfindən 13 saylı Xəzər Pirallahı seçki dairəsindən namizədliyi irəli sürülmüş Rauf Əliyev Buzovna qəsəbəsinin sakinləri ilə görüşündə bildirdi ki, ölkə başçısı cənab İlham Əliyevin reallaşdırdığı uğurlu layihələr, apardığı islahatlar nəticəsində bütün Azərbaycanda olduğu kimi Xəzər rayonunda da böyük işlər görülüb. Hal-hazırda qəsəbədə 6 tam orta məktəb, sağlamlıq imkanları məhdud uşaqlar üçün 8 saylı ümumi tipli internat məktəbi, 4 saylı uşaq incəsənət məktəbi fəaliyyət göstərir. Qəsəbədə 14 saylı Birləşmiş Şəhər Xəstəxanası sakinlərə yüksək səviyyədə tibbi xidmət göstərir. Qəsəbədə 8 uşaq bağçası fəaliyyət göstərir ki, bunlardan ikisi keçən hesabat dövründə istifadəyə verilmişdir. Hazırda qəsəbədə Heydər Əliyev fondunun təşəbbüsü ilə 229 saylı uşaq bağçası üçün yeni binanın tikintisinə hazırlıq gedir. Eyni zamanda 7 saylı Vərəm xəstəxanası və professor Gindes adına uşaq, yeniyetmələr üçün Sümük Vərəmif sanatoriyası üçün yeni binaların tikintisi tamamlanmaq üzrədir. 2019-cu ildə Səhiyyə Nazirliyinin 400 çarpayılıq reabilitasiya xəstəxanasının tikintisi başa çatdırılmışdır. Qəsəbədə su, qaz və elektrik enerjisinin təminatında xeyli irəliləyişlər olmuşdur. Şübhəsiz ki, bütün bunlar Azərbaycan xalqının ulu öndəri Heydər Əliyev ideyalarının və bugün bu ideyaları layiqincə həyata keçirən Prezident İlham Əliyevin apardığı uğurlu siyasətin nəticəsidir. Bu uğurlu siyasət dövlətçiliyimizin, xalqımızın inkişafına, tərəqqisinə yönəlmişdir. Möhtərəm Prezidentimiz cənab İlham Əliyev ilk gündən bəyan edib ki, bizim siyasətimizin mərkəzində insan amili, Azərbaycan vətəndaşı dayanır. Atılan bütün addımların, həyata keçirilən siyasətin də məqsədi Azərbaycan vətəndaşlarının ən yüksək həyat şəraiti ilə təmin olunmasıdır. Təbiidir ki, bu nailiyyətlər ölkə vətəndaşları tərəfindən yüksək qiymətləndirilir və cəmiyyətimiz xalqın mənafeyinə xidmət edən bu siyasi kursu dəstəkləyir. Könül Əliyeva, Şəmsiyyə Əliqızı, Nurlan Məlikzadə, İki Sahil TV.